son illər Xəzər dənizində balıqlar qeybə çəkilib desə yanılmarıq. Çünki balıq ehtiyatının azaldığı müşahidə edilir. Piştaxtalarda daha çox xaricdən gətirilən balıqlara rast gəlinir. Könlü balıq istəyənin quyruğu suda gərək deyiblər. Amma Xəzərin suyuna girən balıqçılar əli boş çıxırlar. Bazarlara nəzər saldıqda bunu görmək çətin deyil. Satıcılar deyir ki, bəzi balıq növləri azaldığı üçün onlar ya yetişdirilir, ya da xaricdən gətirilir. Kütün balıqları çox azalıb. Yəni, həmin indi kütün balıqları bizdə olan, bazarda olan balansı azaldığına görə İrandan çox gəlir. Azalan balıqları, məsələn, İrandan, Rusiya Federasiyasından gətiririk ki, o bizdə o bazarda olan balansı doldurur. Sazan balıqlardır, belamurdu, xanı balıqdır, nərə balıqlardır. Əvvəl heç yox idi, çox az idi. İndi hal-hazırda var. Həm təsərrüfatlarda yetişdirirlər, həm də xaricdən gəlir. Həməşə bu vaxtda bu mövsümdə əgər kütüm olurdu 15 manat, indi kütümün qiyməti olur 20 manat. Alıcı çoxdur, bahadır. Qiyməti bahadır. Dəniz balıqlardır. Xaricdən gələn balıq 35-ə beluqadır. Haril 13 manatdır, 12-50-dir. Baxır, oynayır da. İsti olanda, hava az gələndə mal oynayır. Bəs Xəzərdə balıqların azalmasına səbəb nədir? Ekologlar bildirir ki, buna Xəzərdə suyun səviyyəsinin enməsi, iqlim dəyişikliyi və qanunsuz ovçuluq səbəb olur. Son 30 ildə Xəzər dənizində tökülən çayların suyu bir çox hallarda dənizə gəlib çatmır. Nəzərə alsaq ki, Xəzər dənizində yaşayan balıqlar keçici və yarım keçici balıqlardır. Onlar kürü tökmək üçün daha çox çaylara daxil olurlar. Məsələn, biz son illər Kür çayının mənsəb hissəsinin qurumasını buna misal gətirə bilərik ki, bu hadisə nəticəsində balıqların kürü tökmə yerləri kəskin şəkildə azalmışdır. Əlbəttə ki, eyni paralel hadisələr bizim digər çaylarımızda və Xəzər həvzəsində olan digər çaylarda da, Volqa və Ural çaylarında da baş verir. İqlim dəyişmələri balıq populyasiyalarının miqdarına çox güclü təsir edir. Suyun temperaturunun istiləşməsi nəticəsində suda olan oksigenin miqdarı azalmışdır. Bu da əlbəttə ki, balıq populyasiyalarının həyat şəraitini çox pisləşdirmişdir. Balıq ehtiyatının tükənməsinin qarşısını almaq üçün hansı tədbirlər görülməlidir? Xəzər dənizində tökülən çayların axımı bərpa olunmalıdır. Xəzərdən çaylara keçən yollarda xüsusi balıq miqrasiya kanalları işlənilməlidir. Bəndlər üzərində balıq keçici qurğular işlənilməlidir. Bəzi hallarda görürsən ki, məsələn, Xəzərdə yaşayan balıqlar kollektorlar vasitəsilə bizim mərkəzi Aran rayonlarına gedirlər. Orada isə insanlar xüsusi qurğulardan, elektrik qurğularından istifadə etməklə balıqları qırırlar. Xüsusilə balıqların kürləmə dövrü doğulanması növlərinin məhv olması ilə nəticələnə bilər. Günel Məmmədyarlı, Şəhrə Rəhmətli, Yunis Əhmətli.